Oktyabrın 20'sinde Zəngilan Hava Limanının açılışı olacaq. Bunu Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan Özbəkistandakı sammitdən sonra jurnalistlərin sualları cavablandırarkən deyib. O qeyd edib ki, Prezident İlham Əliyevin dəvəti ilə oktyabrın 20-sində Zəngilan Beynəlxalq Hava Limanının açılışında iştirak etmək üçün Azərbaycana səfər edəcək. Qarabağa gəlincə bütün region ölkələrinin Azərbaycanın ərazi bütövlüyünə qeyd şərtsiz və güclü dəstək verməsi vacibdir. Türkiyə lideri qeyd edib.